Yenə Xanbulaqdayı. Gözəl təbiətimiz. Əli qardaşla yanmışam. Sabahınız xeyir. Sabahınız xeyir. Hazırlığa gedir, inşallah birazdan atışlar başlayacaq. Bu bizim purjin sistemimiz. Sonra burada var. Belə hazır yemlər, makukalar. Told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to gray as you fade away, as you fade away. Yeah, I'm about to fade away. Cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at anything the same way. Gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient, okay. Just let me be me and I'll stay out of your way. I can see the way you look at me, I'm such a disgrace. I never really asked to be brought into this place. You wanna love me? Well then baby I have a taste. All the highs and the lows, no, you'll never be the same. I don't really wanna hurt you, but I can't control the pain. If you're sticking by my side, maybe we could be okay. Okay, okay, maybe you could be the change I need today. I promise that I've never felt this way. I really hope that you will choose to stay through all the pain. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. Trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to gray as you fade away. Günəşimiz də çıxır. Biz də spinliklər atdıq. Yerləşmişik. Görək nə vuruş olsa çəkib paylaşaram sizinlə inşallah ki vuruşlarımız olacaq. Spinliklərim düzmüş. 4 dənə məndədir. 5 dənə Ali qardaşda. Uğurlu olar inşallah.
Deməli götürürsən. Hə, inşallah götürər. Amma ləpiş yox deyirəm. Yox, yox, qəşəng olur. Ləpiş. 400-500 qramlıq. Bir yarı inşallah. Kilo da ola bilər, hə. Baxalım. Tofiqin ürəyi parçası. Bu niyədir? Niyə belə çəkirdi, hə? Tofiq gördün qaçmalı. Hə. Ay, burada olur, mən orada balıq tuturam, ənimmə burada olur qaçı qaçı. Hə. Mən oradan, siz də mənə baxın, tuvalətə getməsin. Yo, o tərəfə baxın. Sadıq üçün başlayıb. Baba, növbəti döyüş biz tərəfdən. İnşallah. Ora da ağaçlıqdır, ora da böyürsün. Ha, ora ağaçlıqdır, hə. Balacadır. 2 kilo olur. Ahsan, ahsan, çoxdur. Kimdir o? Kimdir o? Verim onu günü birden sıvırma. O qədər tutduğunuz 3 kilo 900 kürüsüz idi, hə? Kələyim, çox görə kürüsü olsaydı 5 kilo gələrdi. Onun içində bir belə şey çıxdı, o ara, o əzər, mən xoşlayıram onu, yiyirəm. O piyi. Hə. Ləzzət edir o. Bu istirahat aşırı dəyək. Əmək. Bal olsun, olmaz. Heç belə gözəllik. Mən çöl adamıyım, mən orada gedirəm 5 gün balıqda qalıram, 4 gün, 3 gün. Mənim xambulanda tək 2 gecə, 3 gecə tək qalmışam. Allahım, mənimlə başa xambulanda işim olmuyor. Hamı belə qorunursa, dedim ya qorunxan nə var, gündüz gecəm işi. Rəngim də qalaq var, rəngi səhətini də alacaq bir dənə son. Ora yaxşı qaban gəlmişim, keçəsə mən. Qurbağa qazmış, gördün yoxsa özün gördün? Ahsan, Ahsan. Yeməli də bu. Cədər. Super çəkidi. Maşallah. Ardı gəlsin. Ardı gəlsin. Onu dirişlədim, qırdım, bunuzu qırıldı. Ahsan. Bu yaxşıdır. Yemək olur. Aman ləfişlərdir ya, böyüyüblər. Görürsən, maşallah. Hali yoldaşın sıxartdı. Yo, götürür, yaxşıdır. Sırdaqlıq var. Uğur olsun, orada yasın inşallah. Sağ ol qardaş. İnşallah yekəs də gələr. İnşallah. Ön sayır, sayır. Siftadır. Qardaş, bu siftadır, sən at tora. Yekəsi tutdun, bıraqarsan. Ahsan. Сейчас захочешь, да?